Namiq Qaraçxurlunun nişanlanma xəbərini ilk biz çəkib göstərdik. Bunu mənə bağışlayıblar, mən çaxıram. Bilmirəm daha nə üzrə. Məşhur başqalarına dansa da bizə etiraf eləməli oldu. Mən sənə söz vermişəm. Bax bu müxbirə söz vermişəm ki, deyəcəm narahat ol. Hayat arkadaşım. Seçdiyim hayatım. Bu hadisədən həftələr keçdi. Tək bu xəbərlə kifayətlənmədik. Bütün Azərbaycanı xəbər saldıq, aradıq, araşdırdıq. Budur, Namiq Qaraçxurlunun nişanlısının yaşadığı ünvan bizdə. Qonşular belə bu faktı təsdiqlədi. Siz burada yaşayırsınız? Bəli. Biz meyxana üçün Namiq Qaraçxurlunun eşitmiş ki, nişanlısı burada yaşayır. Siz tanıyırsınız? Adı Çingizdir. Uzun illərdir bu binada yaşayır. Namiq hər dəfə bu binaya gəldikcə, eyni blokda cəmi iki mərtəbə Çingiz bəydən yuxarı qalxır. Namiq Qaraçxurlunun nişanlanmağını eşitmişdim. Ancaq bura gedəndən sonra, bütün maraqlandıq da, populyar adamdır. Dedilər, nişanlıdır. Burada yaşayır, çox qabiliyyətli, çox gözəl bir xanımdır. Neçənci mərtəbədə yaşayır? 14-cü mərtəbə. Çox normal, çox gözəl, qabiliyyətli, çox gözəl bir xanım. Bu da Namiq Qaraçxurlunun nişanlısı xanımın mənzili. Bu faktı hətta binanın gözətçisi də təsdiqlədi. Birinci bloka gəlib gedir. Ən çox axşamlar görürsünüz onu, yoxsa gündüzdə? Axşam tərəfləri gəlir, irəli iş vaxtından sonra yəqin ki, mən elə bir fikirləşirəm də. İş vaxtından sonra gəlib gedir. Gəlib sizinlə görüşür bura gəlin, heç olmaz. Görüşüb eləyir, salamlaşırıq. Axşamınız xeyir, xoş gəlmisiniz. Salamlaşırıq. Xoşbəxt olsunlar. Sən demə təzə qohum olan Namiqi bu binada böyükdən kiçiyə hamı tanıyır. Onu burada görməyə artıq adət ediblər. Burada yaşayırsınız? Bəli, burada yaşayırıq. Neçənci mərtəbədə yaşayırsan? 6-cı mərtəbədə. Adın nədir? Seymur. Seymur, Namiq Qaraçxurlunu bura gəlib gedən görmüsən? Bəli, görmüşəm. Görmüşəm, yuxarı gəlib çıxıb gedirdi. Para qalxır gələndə? Deyəndə bu blokda yuxarı. Elə oru gəlir, sonra da bizi qalxır ondan liftdən. Görürük də çox. Namiq ən çox nə vaxt gəlir gedir? Gündüzləri gəlir gedir bura, yoxsa axşamlar? Belə də, axşam tərəfi saat 5-6, belə də. Özü yaxşı oğlan Namiqin. Özünü də tanıyır. Axırıncı dəfə nə vaxt görmüşsən onu? Namiqi? Onlar da 2-3 gün olar. Hələ bu harasıdır bu maşın, sizi əməlli başlı şoka salacaq. Bu maşın kim bu maşın? Namiq Qaraçxurlunun. Necə? Namiq Qaraçxurlunun maşını. Qaraçxurlunun yol yoldaşı olan bu avtomobil artıq Namiqin gələcək həyat yoldaşının qapısında dayanır. O, vaxtı ilə idarə etdiyi avtomobili nişanlısına bağışlayıb. Qeyd edək ki, bu avtomobili isə qız özü yox, sürücü idarə edir. Maşın burada da şoför var, şoför gətirib gedir. Ananın gözünün ağı qarası, bircə övladına elçi düşən Namiq isə faktlara belə aydınlıq gətirdi. Yəni, elə bir münasibət var. Bir dəfəmli yəqin ki, toy olacaq. Yəqin ki, martdan anana qalmaz. Hələ ki, siyahı hazırlanırım. Onun təsdiqlədiyi də oldu, təksib elədiyi də. O məlumatların içində həqiqət də var, yanlış da var. Təbii ki, sizin məlumat toplanmağınıza da hörmətlə yanaşıram. Qeyd edək ki, şov biznesin alicənab məşhuru digərlərindən fərqli olaraq araşdırmamıza hörmətlə yanaşdı. Mart ayında baş tutacaq toy ilə bağlı təfərrüatları da bizlə paylaşacağına söz verdi. İllər keçsə də mədəniyyəti ilə digərlərinə örnək olan Namiq bu dəfə də nümunə oldu. Çox keçməz, sevindirirəm sizi.